Dünyada koronavirüsten ölenlerin sayı 12 bin neferi ötüb. Report haber verir ki, bu barədə Ümumi Dünya Səhiyyə Təşkilatı məlumat yayıb. Qeyd edilir ki, dünyada COVID-19 infeksiyasına yoluxanların sayı 292.142 nəfərə çatıb. 12,7 min nəfər koronavirusun qurbanı olub. Gün ərzində dünyada virusa 26.069 yoluxma halı qeydə alınıb. 1600 nəfər vəfat edib. Yoluxma hallarının ən böyük sayı Avropa regionunda qeydə alınıb. Orada bir gün ərzində 22,7 mindən çox insan koronavirusa yoluxub. 1426 insan ölüb. Ümumi Dünya Səhiyyə Təşkilatı Martın 11-də COVID-19-u pandemiya elan edib.